Dekabrın 3-ü 1992-ci ildə Beynəlxalq Əlillər Günü təsis olunub. Bu günün məqsədi cəmiyyəti əlilliyi problemlərinin həllinə cəlb etmək, əlilliyi olan bütün insanların hüquqlarını qorumaqdır. İndi dünya əhalisinin təxminən 10%-ni fiziki cəhətdən qüsurlu insanlar təşkil edir. Əlilliyi olan insanların 20%-i inkişaf etməkdə olan ölkələrdə yaşayır. Azərbaycanda dövlət tərəfindən bu qəbildən olan insanların sosial rifahının yüksəldilməsi istiqamətində davamlı addımlar atılır. Ölkəmizdə əlillərin sosial müdafiəsi ilə bağlı həyata keçirilən geniş miqyaslı tədbirlərin əsası Heydər Əliyev tərəfindən qoyulub. İnsan amilini xüsusi diqqətdə saxlayan Azərbaycan əlillərin sosial müdafiəsi, onların cəmiyyətə inteqrasiyasını ildən ilə gücləndirib. Ölkədə əlillərin sosial müdafiəsi ilə bağlı dövlət proqramı uğurla icra olunur. Həmin proqramda əlilliyin qarşısının alınması, əlillərin reabilitasiyası və sosial müdafiəsi haqqında qanunun bütün müddəaları öz əksini tapıb. Bakı Nəqliyyat Agentliyi də yol infrastrukturunu əlilliyi olan şəxslərin rahat hərəkəti üçün əlverişli etmək məqsədi ilə bir sıra işlər görüb. Piyada infrastrukturunun müvafiq normalar çərçivəsində yaradılması, saxlanılması və inkişaf etdirilməsi ilə bağlı məsuliyyətin artırılması, ictimai nəqliyyatda xidmət keyfiyyəti standartlarının tətbiqi uğurla həyata keçirilib. Bakı Nəqliyyat Agentliyi fəaliyyət göstərdiyi müddət ərzində əlilliyi olan şəxslərin rahatlığını hər zaman diqqətdə saxlamışdır. Belə ki, fəaliyyətə başladığı dövrdən ilkin olaraq Bakı şəhərində 50 olan şəxslərin rahat hərəkəti üçün pandusların təşkili işlərinə başlamışdır və bu çərçivədə artıq 160-dan çox küçə və prospektdə 2200-dən çox panduslar təşkil edilmişdir və eyni zamanda qeyd etmək lazımdır ki, bu panduslar həm də taktil döşəmələrlə təchiz edilib ki, bu da gözdən əlli şəxslərin rahat hərəkətinə, təhlükəsiz hərəkətinə şərait yaradır. Bundan əlavə, ondan artıq küçə və prospektdə ideal səki layihəsi həyata keçirilmişdir ki, bu səkilərdə də əlilliyi olan şəxslərin rahat hərəkəti üçün tam şərait yaradılmışdır. Eyni zamanda sərnişin daşıma sahəsində də keçirilən tədbirlərdə əlilliyi olan şəxslərin rahatlığı hər zaman ön planda tutulmuşdur. Belə ki, bugün artıq Bakı şəhərində müntəzəm sərnişin daşıma fəaliyyəti göstərən 1000-dən çox avtobusda əlillərin rahatlığı üçün tam beynəlxalq standartlara uyğun şəraitlər mövcuddur. Qeyd edilən avtobuslar panduslarla təchiz edilibdir. Eyni zamanda agentlik tərəfindən ötən ilin sentyabrında istifadəyə verilmiş Koroğlu Nəqliyyat Mübadilə Mərkəzində də nəqliyyat infrastrukturu inşa edilərkən əlillər üçün tam rahat şərait yaradılmışdır. Qeyd edək ki, Azərbaycan BMT Baş Məclisi tərəfindən 2006-cı ildə qəbul olunmuş əlillərin hüquqları haqqında konvensiyaya qoşulub.